Stefan Zweig Dünyanın Dünyası əsərində Viyana'da varlı Yahudilərin mədəniyyət adamlarına, yazıçılara, rəssamlara, şairlərə və digərlərinə nə üçün yardım etməsini təxminən belə izah edir ki, Avstriyada yaşayan varlı Yahudilər onların yalnız bankir, sənayeçi və tacir kimi tanınmasını istəmədiklərindən mədəniyyətə, incisənətə pul xərcləyirdilər. Hər bir varlı Yahudi, incisənət adamı olan Yahudiyə maddi dəstək olmaq, ona yardım etməklə fəxr edirdi. Çünki onlar Yahudi xalqının yalnız öz bankiri, taciri ilə yadda qalmasını istəmir, Yahudilərin mədəniyyətdə də uğur qazana biləcəklərini sübut etmək istəyirdilər. Təbii ki, klassik musiqinin, ədəbiyyatın, bir sözlə mədəniyyətin fontan vurduğu Viyana kimi bir mühitdə yalnız pul ilə uğur qazanmaq, cəmiyyətdə özünə yer tutmaq, özünü təsdiq etmək müşkül məsələ idi. Ümumilikdə dünyada Yahudilərə olan mənfi münasibət, onların sələmçi, bankir, tacir, bir sözlə merkantil kimi tanınıb alçaldılması, mədəniyyətsiz damğa yeməsi Viyanadan da yan keçməmişdi. Varlı Viyana Yahudilərinin öz millətindən olan mədəniyyət və elm adamlarını etdikləri yardımları, əskiklik kompleksi cəmiyyətdə özünə yer tutmaq istəyi və bir sıra faktorlarla izah eləmək olar. Amma bütün bunlar əsas olan faktı dəyişmir. Yəni, varlı Yahudinin bir istedad işarçısı olan digər Yahudiyə yardım etməsi, ona dəstək olması və hətta onunla fəxr etməsini. Zweig də həmin Yahudilərdən biri idi. Zweigin fonunda biz maddi kapitalın necə mənəvi kapitala çevrilə bildiyini görürük. Bu günlərdə Jean-Jacques Rousseau'nun Etiraflar əsərini oxuyurdum. Fransız inqilabının. Həmin o kralın başının vurulduğu inqilabın fikir atası sayılan bu adamın keçdiyi həyat yolu kimə maraqlı deyil ki? Kitabda bu böyük adamın keçdiyi həyat yolda qarşılaşdığı əziyyətlər, yeniyyətmə yaşında evi tərk etməsi, yalın ayaqlı Avropanı gəzintiyə çıxması, müxtəlif işlərdə işləməsi, maddi çətinliklər çəkməsi, ac qalması, insanlarla olan münasibətləri, sevgi xatirələri, oxuduğu kitablar, dostları tərəfindən satılması, İsveçrədən qovulması, Fransadan məskən salması və s. bu kimi çoxsaylı maraqlı söhbətlər var. Kitabı oxuduqca bu adamın çoxlu sayda insan tərəfindən haqsızlığa uğraması diqqətimi çəkirdi. Elə qəfildən ağlıma bir sual gəldi. Bu adama bu qədər pislik etmiş adamlar indi hardadır? Özü də bu adamlar nə az, nə çox dövrünün iri çaplı feodalları, hətta kral ailəsinin üzvləri olublar. İndi aydın olan budur ki, onların hamısı dünya tarixinin zibilliyinə gedib. Rusya isə dünya durduqca varlığını qoruyacaq. Amma Rusya'nın həyatında dövrünün sayıları az da olsa varlı, nüfuzlu adamları müsbət mənada müəyyən rol oynayıb. Onlar Rusya'ya müxtəlif vaxtlarda müxtəlif yardımlar edib. Evsiz qaldıqda ev, pulsuz qaldıqda pul verib. Russo kitabında bu adamlara dərin minnətdarlıq duyğusu ilə təşəkkürünü çatdırıb. Russo İsveçrəli idi, amma çoxumuz onu fransız kimi tanıyırıq. Səbəb sadədir. Ona görə ki, dövrünün konservativ İsveçrəliləri bu aydın insanı ölkədən qovanda fransızlar ona qucaq açıb, dəstək olub. Hətta vəziyyət o dərəcəyə çatıb ki, Russo İsveçrə vətəndaşlığından imtina edib. Bununla da tarixin ta o zamanından İsveçrə bu adamla fəxr etmək, onu özündən biri saymaq haqqını itirib. İndi əsas olanları deyim. Azərbaycanlılar da digər millətlər kimi onun torpağından çıxan, onun vətənində doğulan məşhur insanlarla fəxr etməyi sevir. Amma Azərbaycanlılar onların gələcəkdə fəxr edəcəyi insanların heç birinə yardım etməyi, onlara dəstək olmağı qəti qəbul etmir. Bu kimi onlarla insan vətənində yad qaldığından ya ölkəni tərk edir, ya da məhv olub gedir. Ölkədən gedən insanlar içərisindən bir gün məşhur alim, mədəniyyət adamı çıxacaqsa, bunun Azərbaycana və Azərbaycanlıya heç bir aidiyyəti olmayacaq. İsveçrəlilərin nümunəsinə baxın. Amerika Birləşmiş Ştatlarına, Avropaya və s. bu kimi yerlərə gedib uğur qazanacaq istənilən Azərbaycanlı ona bu uğura çatmağa kömək edən cəmiyyətin fəxri olacaq. Məsələn, cəmiyyət olaraq gözləyirik ki, bizim yazıçılarımız, alimlərimiz də Nobel mükafatı alsın. Kim istəməz ki? Amma cəmiyyətimizdə milyonlara sahib yüzlərlə adamın hansını yoxlasan görəcəksən ki, həyatı boyu bir elm və ya incisənət adamına 10 manat pul xərcləməyib. O ki qala onun təhsilinə, kitabına pul xərcləyə. Yaxşı, deyək ki, hər şeydə olduğu kimi bu incisənət sahəsi də ona dəxli olmayan adamların monopoliyasındadır. Bu işə girişən adam siyasi hakimiyyətin şübhəli nəzərlərinə tuş gəlir. Ona görə də adamlar incisənət sahəsinə kömək etməkdən, yardım etməkdən qorxur. Amma məncə bu bəhanədir. Ortada çoxlu sayda varlı insan var ki, onların yardımları heç kimin vecinə də olası deyil. Amma etmirlər. Hələ bunun Avropada, Amerikada, Rusiyada və digər biz bilmədiyimiz xarici ölkələrdə yaşayan onlarla milyonçısı var. Hətta deyək ki, ölkədə olanlar hakimiyyətin qorxusundan bunu edə bilmir. Ki, əslində bu fikri qəti qəbul etmirəm.
bəs xaricdə olanlara nə gəlib? Yaşadıkları ölkələrin apavası bunlara niyə dəyməyib? Niyə belə iş bu qədər çətin olmalıdır? Məsələn, adi götürək kitab işini, kitabın tərcüməsi, kitabların nəşri üçün heç mi verəcəkləri pulları yoxdur? Məgər ağız dolusu təriflədikləri ölkələrin mədəniyyətinin nələrin hesabına yarandığına heç mi fikir verməyiblər? Bəs yaxşı, bu adamlar pullarını nəyə xərcləyir görəsən? Manıslara və idmançılara, Çin səddi kimi hasarladıqları evlərə, maşınlara, daxilən o qədər kasatdırlar ki, ağıllarına pulu xərcləyə biləcəkləri başqa heç nə gəlmir. Bu kimi insanların içərisində elələri də var ki, qeyd edək ki, onlar xüsusi tiplərdir, unikal ikiyüzlülükləri ilə seçilirlər. Hər gün mədəniyyətdən dəm vursalar da, mədəniyyət adına 2 qəpik də xərcləməyiblər. Mədəniyyətsiz kimi baxdıqları Azərbaycanlının mədənim olması üçün əllərində olan imkanı istifadə etməyən bu insanların yüksək mədəniyyətdən danışmalarına qəti haqları çatmasa da danışırlar. Bu adamlar qətiyyən əskiklik kompleksi də keçirtmirlər ki, hərəkətə gəlsinlər. Heç olmasa susa biləydilər. Bu ölkə üçün bir ədəbiyyat, bir rəssamlıq, bir musiqi, bir kino, bir elm, bir təhsil fondu yaratmaq bu qədərmi çətindir? İçlərindən istənilən birinin aylıq xərcini ayırsan, hər sahə ilə bağlı fond yaratmaq olar. Onlarla müsabiqələr keçirmək olar, onlarla istedadlı uşağı oxutmaq olar, onlarla kino çəkə biləcək insanlar üzə çıxarmaq olar, onlarla bədii istedadlı adam ortaya çıxar. Deyək ki, fond çox bahalı fəaliyyətdir. Xub, Azərbaycanda kitab tərcümə edən, onu nəşr edən adamlara baxırsan, görürsən ki, zülümlə, min bir əziyyətlə yeyəcəyi yeməkdən, geyəcəyi paltardan imtina edib, kitabı tərcümə edir, nəşr edir. Sonra bu kitabın satışına gələn insanlara baxırsan, görürsən ki, ciblərində 20 manatdan çox pulları yoxdur. Amma gəlib o kitabı alırlar. Bu o qədər ağır mənzərədir ki, deyiləsi dərd deyil. Amma yuxarıda təsvirini verdiyim varlı biri bu pulu tək bir günorta yeməyinə xərcləyir. Avropada, Amerikada, Yaponiyada çox uzaq oldusa, sevimli nümunəmiz olan Gürcüstanda da yaşayan varlıların artıq çoxu bunu dərk etdiyindən bu və ya digər şəkildə fondlara yatırımlar edir, müxtəlif elmi, mədəni layihələrə gənclərin təhsilinə milyonlar xərcləyirlər. Araşdırsan, bu adamların çoxusu simit çıxacaq, amma onlar tarixdə qalmaq üçün əllərindən gələn edirlər. Onlar nə qədər varlı olsalar da, tarixdə varlı kimi yadda qalmağın bəs etmədiyini, bugünə kimi milyonlarla belə varlığının atsız-sansız yoxa çıxdığını bilirlər. Daha nəsə deməyə ehtiyacı varmı? Hazırda Azərbaycanda, lap elə ondan kənarda, milyardlara, 100 milyonlara sahib bir varlı Azərbaycanlı göstərin ki, bu kimi işlər edir. Yaxşı ki, tarix var və o, bu kimi insanlara qarşı da xüsusi amansızdır. Bir daha Sveigin yazdıqlarını qaydaq. Dünənin dünyası əsərini yəhudilərdən zəndeyi zəhləsi gedən, onlara mason deyib adlarına min şərşəbədə qoşan bütün müsəlmanlar diqqətlə oxumalıdır. 100 milyardlara sahib neftlə zəngin müsəlman dünyasının indiki elm və mədəniyyətə heç bir tövbə verə bilməməsi düşündürücü sualdır. Bu suala Yahudi Sveik kitabında cavab verib, maddi kapitalın mənəvi kapitala çevrilməsi üçün lazım olan düsturun əslində çox bəsit olduğunu göstərib. Müxtəlif elm, mədəniyyət sahəsində uğur qazanmış Yahudi möcüzəsini məhz Sveigin yazdığı sadə düsturda axtarmaq lazımdır. Avropa Yahudiləri sevir deyə onların elm adamına, yazıçısına Nobel mükafatı vermir. Laf dərinə getsən, qərbin Yahudiyə münasibəti müsəlmana münasibətindən daha qəddar olub. Hələ indinin özündə də antisemitizm kölgəsi oralarda dolaşır. Nasizmin nələr etdiyini müsəlmanlar unutsa da tarix unutmayıb. Demək ki, düşdükləri vəziyyətin səbəbini özlərində axtarmalıdırlar. İndi neft öz əhəmiyyətini itirir, məzmunsuzluq daha qabarıq şəkildə üzə çıxır. Müsəlmanlar ciddi-ciddi düşünməli və nəhayət üzünü insana çevirib ona yatırım etməlidirlər.